Yeni tip koronavirus xəstəliyinin ilk yayıldığı yer olan Çindən dünyanı hiddətləndirəcəyi xəbər gəlib. Bütün dünyadakı etirazlara baxmayaraq, Çində artıq 10 gün davam edəcəyi it əti festivalı başlayıb. Heyvan hüquqları müdafiəçisi, Çinli mütəxəssis Peter Li it ətinin yeni xəstəliklərin səbəb ola biləcəyini, sağlamlıq riskləri yarada biləcəyini bildirib. Çinin dörd bir tərəfindən ticarətçilər ət bazarında it və pişik əti satmaq üçün Yulin şəhərinə yollanıblar. Li Çində it əti ticarətini qadağan etdirmək üçün qanuni tənzimlənməyə ehtiyac olduğunu qeyd edib. Məlumat üçün bildirək ki, Çində it ətinin ticarət dövriyyəsi 12,3 milyon dollar təşkil edir.